Avqustun 22-sində Nəriman Ovrayın icra hakimiyyəti başçısının birinci müavini Şahmar İbadovun oğlu Elmar İbadov ağır yol qəzası törədib. Məlumata görə Elmar İbadov 10 AC100 dövlət nömrə nişanlı Land Rover, Range Rover markalı avtomobillə yaşlı qadını vuraraq hadisə yerindən qaçıb. Hadisə nəticəsində qadın vəfat edib, Elmar İbadov isə polis saxlayıb. Müavin oğlunun eyni dövlət nömrə nişanlı Mercedes G-Class markalı maşını da var. Semiram şirkətinin və bir çox iaşə obyektlərinin sahibi olan Nəriman Ovrayın icra hakimiyyəti başçısının birinci müavini Şahmar İbadov olaya münasibət bildirib. Stat: Düzdür, oğlum qəza törədib. Yazıblar ki, hadisə yerindən qaçıb. Bu tamamilə səhvdir. O yaşlı qadını elə yerindəcə avtomobilə mindirərək xəstəxanaya çatdırıb. Qadın xəstə imiş, ölümünü avtomobil qəzası ilə bağlamaq olmaz. Dövlətimiz buna qarşı tədbir görür. Əgər oğlumun cəzası varsa çəkəcək. Əks halda sərbəst buraxılacaq. Statın sonu.